Karantin rejiminin yumuşadılması ilə əlaqədar olaraq vətəndaşların daha da diqqətli olmaları üçün şəhərin bir sıra marketlərində Qida Təhlükəsizliyi Agentliyi tərəfindən maarifləndirici reyd keçirilib. Marketlərdə COVID-19 ilə mübarizə çərçivəsində posterlər quraşdırılıb. Qeyd edək ki, karantin rejimi dövründə Qida Təhlükəsizliyi Agentliyi tərəfindən ərzaq məhsullarının ticarəti ilə məşğul olan toptan və pərakəndə satış şəbəkələri üçün metodiki göstərişlər hazırlanıb. Bu göstərişlər həm də qabaqlayıcı tədbirlər görmək üçündür. Agentliyin qida zəncirinə nəzarət və Regional bölmələrlə iş şöbəsinin müdiri Əkbər Əliyev Xəzər Xəbəri açıqlamasında bu reydlərin əsas məqsədinin infeksiyanın qarşısını almaq olduğunu bildirib. Bu posterlər ticarət şəbəkələrinin insanların asan görünə biləcəyi yerlərə, kassalara, vitrinlərə gördüyünüz kimi biz hal-hazırda müxtəlif ət və ət məhsullarının satışı vitrindəyik və burada da Qida Təhlükəsizliyi Agentliyi tərəfindən ət məhsullarını istehlak edərkən insanlar nəyə diqqət yetirməlidir, o barədə maarifləndirici posterlər asılmışdır. Hal-hazırda reydlərimiz davam edilir.